Hər vaxtınız xeyir Könül. Bəli, ötən buraxılışımızdan keçən 2 saat ərzində bir sıra xəbərlər gəldi və qeyd edim ki, xəbər axınının ardı kəsilmir. Sözsüz ki, ən mühüm açıqlamaları Rusiya Prezidenti Vladimir Putin xalqa müraciəti zamanı səsləndirdi. Elə bir qədər əvvəl də tamaşaçılarımız bu müraciəti izləmiş oldular. Qısaca olaraq deyim ki, Putin öz çıxışında son hadisələri xəyanət və arxadan zərbə adlandırdı və bildirdi ki, bunu edənlər qanun qarşısında cavab verəcəklər. Könül, digər xəbərlərə gəlincə isə qeyd edim ki, Wagner muzdulları Rusiya Müdafiə Nazirliyinin çağırışına məhəl qoymayacağını və bütün kollektivin Prigojinə də sadiq qalacağını bildirir. Bundan başqa elə bağlantımızdan öncə xəbər gəldi ki, Wagner muzduları şirkətinin Sankt-Peterburq şəhərindəki mərkəzi binası Çevik polis dəstəsi tərəfindən mühasirəyə alınıbdır. Moskva və Moskva vilayəti ərazisində isə mümkün terror aktlarının qarşısını almaq üçün antiterror əməliyyatı rejimi tədbiq edilibdir. Moskva meri Sergey Sobyanin bildirir ki, Moskvada bütün kütləvi tədbirlər ləğv edilibdir. Moskva Nəqliyyat Departamenti bugün quru yol ilə cənuba səyahət etməyi planlaşdıranlara isə müraciət edibdir və müraciətdə deyilir ki, Moskvadan Rusiyanın cənubuna gedən şəhərlər arası avtobusların ləğvi və hətta gecikmələri mümkündür. Rusiya mediası Tula vilayətində M4 şosesi boyunca hər iki istiqamətdə tranzitin məhdudlaşdırılmasından xəbər verir. Həmçinin hazırda Rostov vilayətinin M4 Don şosesindən Moskva istiqamətində məhdudiyyətlər səbəbindən kilometrlərlə tıxac yaranıbdır. Bir sıra yerli media orqanlarına məlumat gəlib ki, Wagner kolonu Moskva istiqamətində hərəkət edir. Paytaxtda isə kommunal yük avtomobilləri bütün yolları bağlayıbdır. Lakin gördüyünüz kimi hazırda Moskva yollarında sərbəst hərəkət davam edir. Və son olaraq könül onu da deyim ki, Rusiyanın Elm və Təhsil Nazirliyindən açıqlama veriblər ki, bugünlərdə nəzərdə tutulan buraxılış və ümumrusiya buraxılış mərasimləri məktəblərin, yəni buraxılış və ümumrusiya buraxılış mərasimləri bir həftəlik təxirə salınır. Bu saatlıq Moskvadan bu qədər xəbərlərin gedişatını diqqətlə izləyirik. ASTV xəbərin növbəti buraxılışında yeni xəbərlərimiz olacaq. Hələlik isə söz yenidən sizdədir.